Prezident İlham Əliyevin sərəncamı ilə Azərbaycan Hava Yolları, Azərbaycan Dəmir Yolları, Bakı Metropoliteni, Bakı Nəqliyyat Agentliyi, eyni zamanda tabeliyindəki Baku Bas Məhdud Məsuliyyətli Cəmiyyəti Azərbaycan İnvestisiya Holdinginin idarə etməsinə verilib. Dövlət başçısının digər sərəncamları ilə Rasim Rzayev Azərbaycanın İordaniyadakı, Murat Nəcəfbəyli isə Estoniyadakı hərbi səfiri vəzifəsindən geri çağırılıb. Prezident həmçinin Dövlət Vergi Xidmətinin əməkdaşlarına ali xüsusi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb.